Məsələn, elə olur ki, sən 10 il bir adamla işləyirsən, amma bircə dəfə də olsun ona Allahdan bəhs eləmirsən. Bu çox qəribə bir şeydir. Bu dəvət prosesini bütün möminlər olaraq, xüsusən Azərbaycanda yaşayan möminlər olaraq biz yenidən o həyəcanla başlatmaq məcburiyyətindəyik. Və sahabə niyə izzətli oldu? Çünki iman etdikdən etibarən bu din üçün bir şey etmə mükəlləfiyyəti onun beyninə girdi. İman etmək dediyiniz paketin içərisində o var idi. Haqqı və səbri tövsiyə isə bir insanın mömin qalmasının şərtidir. Mömin olmaq və mömin qalmaq. Yəni bu yolda sabit qalmaq. Biz nəticə onu görürük. Deyir ki, mən dəvət elədim, amma adam gəlmədi. Nəticə onu gördüyümüzə görə, nəticə görmədikdə o işi eləmirik. Dəvət elə prosesdir ki, dəvət bir təbəqəyə və yaxud müəyyən məkanlara və yaxud məscidlərə həbs olunması bir iş deyil. Dəvət həyata yayılması gərəkən bir şeydir. Euzubillahimineşşeytanirracim. Bismillahirrahmanirrahim. Elhamdülillah və salatu vəssalamu alə Rasulillah. Allah Teala Fussilet Surəsinin 33-cü ayəsində buyurur ki: "Və men ahsanu qawlan mimmen da'a ilallahi və amilə salihan və qala inneni minel muslimin." Allaha çağıran, salih əməl işləyən və mən müsəlmanlardanam deyən kimsədən daha gözəl sözlü kim ola bilər? Dəyərli qardaşlar, bu ayə üzərində biraz düşünək, bu ayə üzərində biraz danışaq. Allah Azze və Cəllənin üzərimizdə nemətləri təbii ki, saya bilməyəcəyimiz qədər çoxdur və Allah-u Teala bu nemətlərin qarşılığında ona şükr etməyimizi istəyir, bizə əmr eləyir və şükr eləyəcəyimiz təqdirdə Allah-u Teala o nemətləri artıracağını bizə vəd edir. Yəni qul ona olan nemətlərə şükr etdiyi təqdirdə həm dünyalıq bir mükafat olaraq üzərindəki nemət daha da artır, həm də şükrün qarşılığı olaraq axirətdə də təbii ki, mükafat əldə edir. Və nemətlərə şükür yalnız dil ilə şükr etməkdən ibarət olmur. Məsələn, Allah Teala birinə mal neməti lütf eləyibsə, onun şükrü o maldan paylaşmaqdır. Yəni digərlərinə də yardım etməkdir. Bunun kimi nemətlərin şükrü öz cinsindən olur. Allah Teala'nın üzərimizdəki ən böyük neməti şübhəsiz ki, İslam nemətidir. Bunun üzərində çox ciddi şəkildə düşünmək lazımdır. Allah Teala'nın üzərimizdəki ən böyük neməti İslam nemətidir, iman nemətidir, müsəlman olma nemətidir. Və bu nemətin şükrü də yalnız dilimizlə "Ya Rabbi, sənə şükür olsun ki, mən müsəlmanam" deməklə olmur. Yəni bu təbii ki, olması gərəkəndir. Lakin hər nemətin şükrü öz cinsindən olduğu üçün İslam nemətinin şükrü də öz cinsindən olmalıdır. Buradakı məqsəd nədir? İslam nemətinə şükrün göstəricisi odur ki, sən bu neməti də digərlərlə paylaşırsan. Digərlərlə paylaşmaqdan məqsəd nədir? Yəni İslamı tanımayan insanlara İslamı çatdırırsan. Yəni təbliğ və dəvət vəzifəsini öz üzərinə götürürsən. Unutmamaq lazımdır. İslam nemətinin şükrü budur. Və insan nemətə şükr etmədiyi təqdirdə nankor vəziyyətinə düşdüyü kimi, İslami dəvətdə hər hansı bir şəkildə vəzifə almayan müsəlman da Allah qatında bu nemətə şükr etmədiyi üçün nankor vəziyyətinə düşmüş olur. Mütləq şəkildə hər bir müsəlmanın dəvət və təbliğdən məsul olduğu bir qism var və biz onu yerinə yetirməklə mükəlləfik. Digər tərəfdən qeyd etdik ki, şükr edildiyi təqdirdə Allah-u Teala'nın üzərimizdəki nemətləri artır. İslam nemətinə də şükr edildiyi təqdirdə insan bu din üzərə, bu həqiqət üzərə sabit qalma lütfünü və nemətini Allahdan əldə eləyir. Onun üçün də Əsr surəsində bilirsiniz ki, Allah-u Teala 4 özəllik qeyd eləyir ki, həqiqi mənada cəhənnəmdən qurtulan təbəqənin bu 4 xüsusiyyəti özündə cəm edən insanlar olduğunu bizə öyrədir Allah-u Teala. Əsr surəsinin təfsiri ayrı bir söhbətin mövzusudur deyə onun üzərində çox danışmayacağam. Sadəcə bir mövzumuzla əlaqəli nöqtəni qeyd eləyəcəm. Allah-u Teala bütün insanlığın ziyan içərisində, yəni cəhənnəm əhli olduğunu bildirir və istisna olaraq bu 4 xüsusiyyəti öz üzərində cəm eləyənlərin çıxdığını bildirir. İstisna. Kimdir bunlar? İman edənlər, salih əməl işləyənlər, bir-birlərinə haqqı tövsiyə eləyənlər və bir-birlərinə səbri tövsiyə eləyənlər xaric deyir Rəbbimiz. Buradakı haqqı tövsiyə eləyənlərdən məqsəd, dəyərli qardaşlar, o İslam nemətini, iman nemətini digərlərindən paylaşmaqdır. Yəni həm özün kimi müsəlman olanlara haqqı doğrunu öyrətməkdir, bilmədikləri məsələlərdə, həm də İslam neməti ilə şərəflənməmiş insanlara bu neməti çatdırmaqdır. Onun üçün də alimlər qeyd edirlər ki, burada qeyd olunmuş 4 xüsus, bunlardan birinci ikisi, yəni iman və salih əməllər bir insanın mömin olmasının şərtidir. Haqqı və səbri tövsiyə isə bir insanın mömin qalmasının şərtidir. Mömin olmaq və mömin qalmaq. Yəni bu yolda sabit qalmaq. Müsəlmanlıq üzrə, İslam üzrə sabit qalmaq buna bağlıdır. Yəni bu şükrün etdiyimiz zaman üzərində sabit qala biləcəyimiz bir nemətdir, İslam neməti. Və qeyd etdik ki, hər bir müsəlmanın İslami təbliğ ilə mükəlləfiyyət bağlantısı var. Yəni hər kəsin üzərinə müəyyən qədər mükəlləfiyyət var burada. Allah-u Teala bir ümumi olaraq müsəlmanları bu vəzifə ilə mükəlləf tutur, bir də müsəlmanların içərisində xüsusi bir təbəqəni ayırır. Baxın, bu ümumi və xüsusi ayrı bir şeydir. Ümumi nədir? Allah-u Teala buyurur ki, siz insanlıq üçün çıxarılmış ən xeyirli ümmətsiniz və insanlara marufu, yəni yaxşılığı
gözəlliyi əmr eləyərsiniz və onları pislikdən çəkindirərsiniz. Bu, ən xeyirli ümmət olmağın ən təməl xarakterik özəlliyidir, xüsusiyyətidir. Yəni, ümmət-i Muhammeddən olmağın əsas özəlliklərindən birisi odur ki, sən insanlığa doğrunu yaymaqla mükəlləf bilirsən özünü. Yəni, həqiqəti, necə ki, mən tapmışam, həqiqət üzrə mən bu həqiqəti digərlərlə də paylaşmalıyam. Mənim belə bir mükəlləfiyyətim var. Bu, ümmət-i Muhammed üzərində ümumi bir əmirdir. Bir də Allah-u Teala buyurur ki, sizin içinizdən haqqa çağıran bir topluluq olsun. Bu da xüsusi bir əmirdir. O xüsusi əmir nədir? Ümmət-i Muhammedin hər bir fərdi dəvətlə mükəlləf olduğu kimi onların içərisində xüsusi bir təbəqə daha çox bu işə vaxt sərf eləsin, daha çox öyrənsin, öyrətsin və insanlara Allahın dinini, Allahın şəriətini çatdırsın. Bu xüsusi təbəqə. Bəzən olur ki, müsəlmanlar bu xüsusi təbəqənin bu işlə vəzifələndiyini, amma özlərinə baxan heç bir tərəfin olmadığını zənn edirlər. Yəni, içimizdən bəziləri, deyək ki, İslami elmlərlə məşğul olurlar, öyrənirlər, insanlara bir şeylər çatdırırlar, yazırlar, danışırlar. Bu, onların vəzifəsidir. Mənim siravi bir müsəlman olaraq vəzifəm nədir? Sadəcə dinimi yaşamaq. Yəni, özüm ibadətimi eləyirəm, bu qədər. Yox, bu belə deyil. İçimizdən biriləri özünü bu sahəyə verməlidir. Yəni, şəri elmləri oxumalıdır, öyrətməlidir insanlara. Lakin, hər bir müsəlman fərdin mütləq şəkildə dəvətdə bir vəzifəsi olmalıdır. Yəni, Allah-u Teala səni mükəlləf tutur. Nə ilə mükəlləf tutur? Gücün yetdiyi ilə mükəlləf tutur. Gücün yetmədiyi məsələlərlə yox. Gücün yetdiyin dəvətdə sənin üzərinə düşən vəzifə isə adama görə dəyişir. Yəni, dəvət dediyim proses yalnız danışmaqdan ibarət deyil. Dəvət dediyim proses bir tərəfində danışmaq olan, öyrətmək olan, bir tərəfində maddiyyat tələb olunan, bir tərəfində məkan, yəni ev tələb olunan, bir tərəfində minik tələb olunan kompleks bir çalışmadır. Və bu kompleks çalışmada hər kəs öz üzərinə düşən vəzifəni təyin eləməlidir və onu eləməlidir. Kimisinə Allah-u Teala yaxşı danışma, öyrənmə, anlama, anlatma qabiliyyəti verirsə, o bu şəkildə eləməlidir. Kimisinə Allah-u Teala yazma qabiliyyəti verirsə, bu şəkildə dəvətə fayda verməlidir. Kimisinə Allah-u Teala maddi imkan veribsə, o dəvətə bu cür dəstək olmalıdır. Digər birisinə Allah-u Teala deyək ki, ev imkanı veribsə, o da evini İslami dəvətə, xidmətə, təbliğə açmaqla bu işi görməlidir. Necə ki, biz baxırıq ki, Peyğəmbərimiz sallallahu əleyhi və səlləmin ilk dövrdən bəri yetişdirdiyi sahabə təbəqəsi bu şəkildə idi. Onlardan bəziləri danışırdılar, dəvət aparırdılar, bəziləri malları ilə dəstək olurlar, bəziləri evini açırdı, bəziləri başqa şəkildə. Yəni, sən öncə öz potensialını təsbit eləyəcəksən və potensialın miqdarında bu mükəlləfiyyəti yerinə yetirməlisən. Dəvətlə hər bir müsəlman mükəlləfdir və bilməliyik ki, ümmət-i Muhammedin bərəkəti, xeyri, gözəlliyi, izzəti dəvətə bağlıdır. Və bu dəvət vəzifəsi yerinə yetirilmədiyi zaman bərəkət çəkilir. Dəvət vəzifəsi yerinə yetirilmədiyi zaman izzət çəkilir, yerinə zillət gəlir ümmətin üzərinə. Dəvət vəzifəsi yerinə yetirilmədiyi zaman hər kəs fərdiləşmiş olur. Yəni özünə, mən özüm, yəni sosial tərəfini itir, insanlara haqqı çatdırmaq üçün bir mükəlləfiyyətin olmadığı düşünür. Çünki bugünün dünyası belə bir dünyadır. Yəni bugünün dünyası, bugün qurduqları cəmiyyət sistemi belədir ki, hər kəs özünü düşünür, hər kəs öz dərdinə düşür. Bu biraz da dünyalıqların çox həyatımıza girməyi ilə bağlı bir şeydir. Yəni əvvəlki dövrlərdə yaşayan insanlarla müqayisədə bizim həyatımıza dünyalıqlar zərurətdən daha çox şəkildə giribdir. İnsanların həyatına dünyalıq çox girdiyi üçün, çünki insanlar ehtiyacla istəyi qarışdırırlar, bilirsiniz. Yəni istək fərqli bir şeydir, ehtiyac fərqli bir şeydir. İnsanın istəkləri sərhədsizdir, amma insanın ehtiyacları sərhədlidir. İnsanlar elə zənn edir ki, ehtiyacları sərhədsizdir və dünyalıq nə qədər çox insanların həyatına girirsə, insanlıq o qədər çox dünyalığın köləsi halına gəlir. Bugünün insanın xəstəliyi dünyalığın köləsi halına gəlməyidir. Və bunun təbii nəticəsi olaraq nə olur? İnsanlar ya dünyalıqlar həyatına çox girdiyi üçün müsəlmanlardan gedir, 5 vaxt namaz qılan insanlardan gedir söhbət. Dünyalıq həyatına çox girdiyi üçün həm dəvətə vaxt tapa bilmir, həm də itirəcəyi şeylər çoxaldığı üçün dəvətdə fədakarlıq nisbəti azalır. Allah Resulü sallallahu əleyhi və səlləm bunu vəhin hədisində bizə bildirir. Bu da təfsilatına girildiyi zaman geniş bir mövzudur. Ya da o dünyalıqlara sahib olmadığı üçün davamlı özünü məişət dərdi içərisində hiss eləyir. Davamlı özündə əksiklik duyğusu hiss eləyir ki, mən digərləri kimi yaşaya bilmirəm. Çünki bugünün şəhər sistemi içərisində bir də insanda göstərmə duyğusu olduğu üçün insanlar gəzintisini, insanlar evini, maşınını və yaxud adi bir restoranda yemək yeməyini belə çəkib digərlərlə paylaşdığı üçün digərləri o həyata çata bilmədiyinə görə özündə əksiklik duyğusu hiss eləyir. Və
davamlı çatmağı hədəflədiyi dünyalıqlar olduğuna görə özünü məişət problemləri içərisində hiss edir və yaxud həqiqətən də məişət problemləri içərisində olur. Və belə insanlar dəvətlə bağlı heç bir plan, proqram qurmayan vəziyyətə gəlirlər. Bu gün insanlığın xəstəliyi budur. Bu gün müsəlmanlar olaraq da bizim xəstəliyimiz budur. Və biz düşünürük ki, bax qeyd etdik ki, bu ümmətin toplum olaraq da, ümmətin fərdləri olaraq da bizim izzətimiz dəvətimizə bağlıdır. Biz dəvət və təbliğ vəzifəsini yerinə yetirdiyimiz miqdarca izzətli oluruq. Lakin bu gün dünyalıqların həyatımıza çox girməyi ilə biz müsəlmanlar da belə bir yanılğıya qapılmışıq ki, dünyalığımız nə qədər artacaqsa biz o qədər izzətli olacağıq, o qədər şərəfli olacağıq. Dünyalıqları bir müsəlmanın əldə etməsi nə qədər şəriətimizdə təşviq edilsə belə, ki təşviq edilir, yəni bir müsəlman yüzü miqdarda zəngin olsun. Təşviq edilsə belə izzəti və zilləti bunda görmək lazım deyil. Yəni mənim dünyalıqlarım varsa mən izzətliyəm, dünyalıqlarım yoxsa mən zillətdəyəm. Bu cür düşünmək lazım deyil. Bununla bağlı məşhur bildiyiniz bir hadisə var. Daha əvvəl də dərslərdə çox bəhs etmişik. Ömər radiyallahu anh'ın hadisəsidir. Ömər radiyallahu anh müsəlmanların böyük bir güc əldə etdiyi, fətdən fətə qaçdığı, böyük bir ərazilərə sahib olduğu dövrdə dövlət başçısı idi. Və həmin dövrdə müsəlmanların gücünü, izzətini göstərən ən önəmli hadisələrdən birisi təbii ki, Qüdsün fəth edilməyi idi. Qüds fəth edildiyi zaman Həzrət Ömər ora gedir və yaxud başqa ərazilərlə bağlı da bu rəvayət zikr olunur. Həzrət Ömər ora gedəcəyi zaman təbii olaraq sadə geyimi, yəni onu dövlət başçısı statusunda göstərə biləcək bir ayrıcalıq olmadan xalqdan birisi olaraq ora girəcəyi zaman şəhərə, orada olan sahabelər deyir ki, ey möminlərin əmri, onlar səni bu şəkildə görməsinlər. Yəni o qeyri-müslimlər, o xristianlar səni bu vəziyyətdə görməsinlər. Yəni biraz daha bəlkə fərqli geyinəsən, fərqli şəkildə olasan. O zaman Ömər radiyallahu anh deyir ki, biz İslam öncəsində, yəni cahiliyyədə zəlil bir topluluq idik. Zillət üzrə olan bir topluluq idik. Diqqət eləsəz, indi topluluq olaraq ərəblər daha fərqlidir. Zillət üzrə ola bilərlər. Amma Həzrət Ömər fərd olaraq o toplumun aristokratiyasından idi. Amma yenə də özünü zillətdə olmaqla vəsf edir. Allah bizi İslam neməti ilə izzətləndirdi. Biz Allahın bizi izzətləndirdiyi şeydən, yəni İslamdan başqa bir yerdə, başqa bir şeydə izzət axtaracaq olsaq, Allah təkrar bizi zəlil eləyər. Yəni həqiqi mənada izzət və şərəf İslamdadır və sahabə niyə izzətli oldu? Çünki iman etdikdən etibarən bu din üçün bir şey etmə mükəlləfiyyəti onun beyninə girdi. İman etmək dediyiniz paketin içərisində o var idi. Baxın, necə bir şeydir. Bu gün siravi bir adam düşünür ki, mən İslam'a gəldim, iman əsaslarını qəbul edirdim. Nə etməliyəm? Namaz qılmalıyam. Nə etməliyəm? Ramazanda oruç tutacağam. Gücüm yetirsə həccə gedəcəm, zinadan uzaq olacağam, içkidən uzaq olacağam. Doğrudur. Təbii ki, biraz sərhədləri daha geniş tuta bilərik. Yəni fərzlər və haramları yerinə yetirmək. Yəni bir müsəlmanın ilkin mükəlləfiyyəti nədir? Fərzləri yerinə yetirəcək və haramlardan da uzaq olacaq. Lakin bu qəbul etdiyin İslam paketinin içərisində təbliğ vəzifəsi çox vaxt olmur. Bax, bu doğru bir şey deyil. Namaz, oruç necə Allahın əmridirsə, təbliğ və dəvət də Allahın bir əmridir. Allah Taala'nın bizim üzərimizə əmridir bu. Və müsəlman olaraq biz bilməliyik ki, mütləq şəkildə dəvətlə vəzifəliyik və biz mütləq şəkildə bunu yerinə yetirməliyik. Və dəyərli qardaşlar, baxırıq Peyğəmbər sallallahu əleyhi və səlləm o dəvəti daha sıx şəkildə etdi. Zaten Allah Rəsulunun həyatı başdan sona dəvət örnəyidir də, amma Məkkə dönəmi, xüsusən ilk 13 illik dövr dəvətdə ibrət alacağımız daha çox ünsürlə doludur belə deyək. Çünki Mədinə dönəmi daha çox əhkamın gəldiyi, yəni hökmlərin endiyi dövrdür. Məkkə dönəmi isə insanlara İslamı çatdırma dönəmidir. Və biz Quran-Kərimdə peyğəmbərlərin dəvətinə baxdığımız zaman, məxsusən siyər oxuduqda Rasulullahın sallallahu əleyhi və səlləm Məkkə dövründəki təbliğinə baxdığımız zaman rahat bir təbliğ mühiti olduğunu görmürük. Yəni bəzən olur ki, biz təbliğ üçün rahat mühit axtarırıq. Amma təbliğ əslində şərtlər necə olursa olsun, ora uyğun şəkildə bir modellə, bir metodla, amma yenə də edilməsi gərəkən bir işdir. Yəni şərtlər dəyişər, ölkə şərtləri, sən ona uyğun şəkildə bir variant taparsan, amma yenə də etmən gərəkən bir şeydir. Və Peyğəmbər sallallahu əleyhi və səlləm bu təbliğ vəzifəsini yerinə yetirdiyi zaman insanlar onu gülçiçəklə qarşılamadılar. Amma əksinə Allah Rəsuluna təhqirlər və yaxud təzyiqlər, Allah Rəsuluna və onun yanındakı sahabelərə yönəlik fərqli şəkildə təzyiqlər, işgəncələr oldu. Allah Rəsulu sallallahu əleyhi və səlləmin ilk dövrdə bilirsiniz ki, himayəçilərindən birisi əmisi Əbu Talib idi və Əbu Talib, yəni Allah Rəsulunu himayə eləyirdi, özü onun dediklərini təsdiq etməsə belə. Yenə də o qohumluq duyğuları ilə Allah Rəsuluna dəstək olurdu. Və Əbu Talibə Məkkənin o aristokratiyası, Məkkənin o zadəgan təbəqəsi baskı uyğulayırlar ki, qardaşın oğluna bu dediklərini tərk etməsini əmr elə. Xüsusən nə deyirlər? Bizim ata-babamızın, dədə-babamızın yoluna qarşı danışmaqdan onu uzaqlaşdır. Yəni bütlərin əleyhinə danışmasın. Və Əbu Talib bu təklifi Allah Rəsuluna gətirir və deyir ki, ey qardaşım oğlu, sənin də mənim də gücümün üzərində olan şeylərlə bizi mükəlləf tutma. Yəni bacarmayacağımız yükün altına girmə.
Və o zaman Allah Resulü sallallahu əleyhi və səlləm məşhur o ifadəsini deyir. Yəni günəşi sağ əlimə, ayı sol əlimə versəz mən yenə də bildiyim yoldan dönmərəm deyir. Və Allah Resulü orada ağladığı da rəvayət olunur. Yəni gözü dolur. Yəni artıq elə bir ki bu yolda heç bir dəstəkçinin olmayacağını düşünür. Yəni himayəsinin də çəkiləcəyini zənn edir. Doğrudur ki, Əbu Talib ondan sonra yenə də himayə etməyə davam edir. Yəni hər nə qədər təsdiqləməsə də yenə də Allah Resulunu himayə etməyə davam edir. Bu da onu göstərir ki, Allah Resulü sallallahu əleyhi və səlləm bütün çətin şərtlərdə belə yenə də gücü yetdiyi qədər insanları İslam'a dəvət edirdi. Və dəyərli qardaşlar, dəvət elə bir prosesdir ki, sən haqqı, doğrunu bildiyin şəkildə, uyğun bildiyin yerlərdə insanlara çatdırırsan. Biraz da bu dəvətin önəmindən bəhs etmişkən, Azərbaycanın mövcud dəvət mühitindən də bəzi şeylər demək lazımdır. Bilirsiniz ki, Azərbaycan xalqı, yəni xalqımız bəlkə də 200 ilin üzərində İslamla arasına bariyerlər qoyulubdur. Məcburi şəkildə İslamdan uzaqlaşdırılıbdır. Amma biraz sərbəstlik dönəminə çıxdıqdan sonra, yəni Sovet sonrasında Azərbaycanda yenidən İslam kökündən düzəlməyə başladı və insanlar həqiqətən də kütləvi şəkildə ibadətə gəldilər, namaza başladılar, fərqli təsirlərlə. Amma önəmli olan nədir? Xüsusən gənclər o dövrü çox bilmirlər, amma 90'ların axırı 2000'lərin əvvəllərində insanlar indiki qədər məlumatlı deyildilər. Xüsusən burada müsəlmanları qəsd edir. Yəni ibadət edən insanlar indiki qədər bilgili deyildilər İslam haqqında. Çox məlumatları yox idi. Çox dəvət üslubu, metodu da bilmirdilər. Amma körtəbii şəkildə dəvət aparırdılar. Bu körtəbii şəkildə dəvəti bütün qruplar aparırdı. Etiqadından asılı olmayaraq. Və bu körtəbii şəkildə dəvəti harda aparırdılar? Qohumları arasında, iş yoldaşları arasında, qonşuları arasında. Yəni münasibət, çünki dəvət üçün sənin adamla münasibətin olmalıdır. Yəni sən gedib təsadüfən bir adamın qapısını döyüb dəvət versən, yəni bu effektiv bir şey deyil. Amma sənin bir adamla münasibətin olmalıdır ki, sən ona sözünün də təsiri olsun. Və həmin illərdə namaz qılan təbəqə bəlkə də körtəbii şəkildə dəvət aparırdı. Amma həqiqətən çox fərqli bərəkət var idi və insanlar onların vasitəsilə, bəlkə də üsulsuzca elədikləri dəvət vasitəsilə belə insanlar ibadətə gəlirdilər, namaza başlayırdılar. Bir müddət sonra mömin təbəqədə artıq oturuşma oldu. Yəni əvvəlki nisbətdə say çoxaldı, qruplar bu müəyyən şəkildə bir güc də gəldi, müəyyən şəkildə bir imkanlar da formalaşdı. Yəni fərdi olaraq bəziləri zənginləşdi belə və əvvəlki dəvət həyəcanı qalmadı sanki. Düzdür, yenə də dəvət prosesi gedir, hər kəs və ildən ilə müsbət dəyişiklikləri görürük. Amma əvvəlki şəkildə o dəvət səfərbərliyi içərisində edilmir bu iş sanki. Yəni bax burada ciddi şəkildə özümüzü sorğulamalıyıq. Dinləyən mömin təbəqə, yəni namazını qılan təbəqə oturub bunun üzərində düşünməlidir. Niyə görə mən əvvəlki kimi dəvət aparmıram? Məsələn, elə olur ki, sən 10 il bir adamla işləyirsən, amma bircə dəfə də olsun ona Allahdan bəhs eləmirsən. Bu çox qəribə bir şeydir. Sən deyək ki, bir universitetdə oxuyursan, amma bircə dəfə də olsun yanındakılara Allahdan, dindən, İslamdan, namazdan bəhs eləmirsən. Və yaxud qohumlarına bəhs eləmirsən, qonşularına bəhs eləmirsən. Dəvət deyərkən bizim qəsdimiz, yəni nəzərdə tutduğumuz, bayaq dediyimiz kimi gedib düşüb qapı-qapı insanlara İslamı çatdırmaq deyil. Dəvət deyərkən qəsdimiz hər kəs öz yerində, universitetində, işində, qohumlar arasında, qonşular arasında, yəni sənin sözünün dinlənə biləcəyini düşündüyün yerlərdə insanlara İslamı çatdırmaqdır. Təbii ki, dəvətin üsulu, metodu bu geniş bir müzakirə mövzusudur. Ayrı dərslərdə bu barədə danışmışıq və müəyyən zaman aralığında da bu mövzuya təkrar qayıdırıq. Yəni dəvət vermək həmən adama deyək ki, falan haramı tərk elə, namaz qıl demək deyil. Baxarsan adama görə təyin eləyərsən. Deyək ki, bir adamın axirətlə bağlı problemi varsa ki, təəssüflər olsun ki, bizim Azərbaycan vaqiəsində namaz qılmayan təbəqədə ən önəmli problem axirətlə bağlıdır. Təbii ki, Allahın varlığı təşkili etiqadında da problemlər var, amma ən azından o özünü daha modern göstərmək adına özünü ateist adlandıran kiçik bir təbəqə xaric, ən azı xalqın böyük kütləsi Allaha inandığını təsdiqləyir. O zaman nə edəcəksən? Allahın təkliyi üzərində dayanacaqsan, yəni tövhid üzərində, bir də axirət məsələsi üzərində dayanacaqsan. Tövhid və axirət məsələsi elə təməl məsələdir ki, zaten sən bir insana bu məsələnin həqiqətini çatdıra bilsən, adam olduğu kimi qala bilməz. Adama həqiqətən, bax Allah var, Allah təkdir, Allah bizi görür hər zaman, Allah bizdən hesab soruşacaq, Allah bizi bu dünyaya boşu-boşuna göndərməyib. Bax ölüm var bu dünyada, həyatın mənası nədir? Bax nəyin üzərində danışacaqsan, həyatın mənası sorğulayacaqsan. Adama elə bir ki, tabir caizsə bir dənə beyninə bir qurd salacaqsan ki, sənə görə həyatın mənası nədir? Qoy getsin fikirləşsin. Bizə kəlmə bundan giriş eləyə bilərsiniz. Çünki məna olaraq sənə gətirəcəyi nə varsa ölümlə varlığını itirən mənadır. Mən sənə elə bir mənadan bəhs edirəm ki, ölümlə varlığını itirmir, tam əksinə ölümü mənalandırır. Mən belə bir mənadan bəhs edirəm sənə. Həyatın anlamı nədir? Sən heç düşünmürsənmi ki, niyə yaşayırsan? Bax bu cür sorğulama aparmaq lazımdır. Həmin o adamların beyninə bunu salmaq lazımdır. Axirətdən bəhs etdinsə, bax hesab var. Allah mütləq bir gün bizdən hesab soruşacaq. Bu yaşadığımız həyatın, danışdığımız hər bir sözün, hər bir atdığımız addımın Allah bizdən hesabını soruşacaq. Bunu adamın beyninə yerləşdirə bildinsə Allahın izni ilə, o zaman artıq adam gələcək ki, mən nə etməliyəm? O zaman namazı öyrədəcəksən. O zaman deyəcəksən ki, Allah zinanı qadağan edir. O zaman deyəcəksən ki, Allah içkini qadağan edir. Bu dəvət prosesini bütün möminlər
möminlər olaraq, xüsusən Azərbaycanda yaşayan möminlər olaraq biz yenidən o həyəcanla başlatmaq məcburiyyətindəyik. Amma burada önəmli bir nöqtə var. Peyğəmbərlərin və məxsusən Peyğəmbərimiz sallallahu əleyhi və səlləmin dəvətinin öncəsində onun dəvətini qüvvətləndirən şəxsiyyəti var idi. Bu tərəfində də boşluq buraxmamağımız lazımdır. Onun üçün möminlər arasında məşhur olan, yaygın olan bir ifadə var. Deyirlər ki, hal ilə dəvət var, bir də dil ilə dəvət var. Bəzən olur ki, adam düşünür ki, mən onsuz da halımla dəvət edirəm. Yəni bacardıqca qaydalara, əxlaqi prinsiplərə riayət etməyə çalışıram. Dillə dəvətə ehtiyac yoxdur. Xətalıdır. Və bəzən olur ki, adam dillə dəvətə o qədər fokuslanır ki, halını düzəltməsi gərəkdiyini unudur. Bu ikisi paralel getdiyi təqdirdə dəvət nəticə verən bir şeydir. Yəni Peyğəmbərimiz sallallahu əleyhi və səlləmin İslami dəvət öncəsində, risalət və nübüvvət vəzifəsi ilə vəzifələnmədən öncəsində içində yaşadığı cəmiyyətdə əmin, güvənilir, özünə əmanət verilə bilən, sözündə yalan olmayan bir insan olaraq anıldığını bilirik. Bunun üçün də sahabələr, yəni ilk dövrdə Məkkədə iman edən təbəqə imanlarını Peyğəmbərimizin şəxsiyyəti üzərinə qurmuşdular. Bax, bu çox önəmli bir nöqtədir. Onların bizim kimi, yəni bütöv şəkildə Quran-Kərimi görüb ümumi bir dəyərləndirmə eləmə imkanları yox idi. Yəni vəhiy yeni gəlirdi. Onların imanı Allah Rəsulunun şəxsiyyəti üzərinə qurulmuşdu. Allah Rəsulunun şəxsiyyəti üzərinə qurulması nə deməkdir, dəyərli qardaşlar? Yəni o deyirsə düz deyir. Çünki ondan biz yalan görməmişik. Çünki o güvənilən insandır. Çünki o Muhammedül Əmindir. Çünki o mərhəmətlidir. Xədicə anamız belə imanını bu şəkildə izhar eləyir. Nə deyir? Çünki sən sözün doğrusunu deyirsən. Deyir ki, ey Muhammed, Rəbbin səni zayi etməz deyir. Çünki sən danışanda sözün düzünü deyirsən. Çünki sən ehtiyac sahiblərinə yardım edirsən. Çünki sən qohumluq əlaqələrinə diqqət edirsən. Sahabələr imanlarını Allah Rəsulunun şəxsiyyəti üzərinə qurmuşlar. Onun üçün də dəyərli qardaşlar, bir müsəlman olaraq bizim mükəlləfiyyətimiz nədir? Bax, bu misalı çox dərslərdə vermişəm. Bunu elə bir ki, beynimizdə şablon olaraq otuzdurmamız lazımdır. İslam bir ağaca bənzəyir. Necə ki, Allah Teala tayyib kəlmə tayyib ağaca bənzəyir misalında verir Quran-Kərimdə. İslam bir ağaca bənzəyir. Bu ağacın kökü sağlam əqidədir. Tövhid etiqadı, axirət inancı, sağlam əqidə olacaq. Bu ağacın budaqları salih əməllərdir. Yəni namaz qılmağın, oruc tutmağın və haramlardan çəkinməyin. Bu ağacın meyvəsi isə gözəl əxlaqdır. Yəni yalandan uzaq olmağın, güvənilir insan olmağın, əxlaqi prinsiplərə riayət edən birisi olmağın. Bu ağac tam olduğu zaman ətrafa xoş bir görüntü verir. Kökü sağlamdır, budaqları var və meyvəsi var. Biz kökü sağlam, budaqları gözəl və meyvə verən bir ağac olduğumuz zaman biraz danışsaq o toplumun qaymaq təbəqəsi bizim yanımıza gələcək. Biz bunun hamısını etsək belə, yəni əxlaqımız gözəl, halımızla dəvət edən, doğru sözlü insan olsaq da yenə də gəlməyən olacaqmı? Təbii ki, olacaq. Bu işin zaten imtahan tərəfi budur. İndi o tərəfinə keçmədən öncə bunun üzərində biraz danışaq. Dedik ki, Peyğəmbərimiz sallallahu əleyhi və səlləmin şəxsi üzərinə qurmuşdular. Məsələn, bununla bağlı bir rəvayət qeyd eləyək. Yəhudilər içərisində, yəni Mədinədə yəhudilər yaşayırdı və onlar Məkkə müşriklərinə nisbətdə və yaxud Mədinədəki bütpərəst insanlarla nisbətdə Peyğəmbərimizi tanımada, haqqın doğru nə olduğunu bilmədə daha çox məlumatlı idilər. Ayədə bildirildiyi üzərə, ey Muhammed, onlar səni öz oğullarını tanıdıqlarından daha yaxşı tanıyırlar. Çünki kitab oxuyurlar, bilirlər çünki. Amma inadları səbəbilə bir çoxu iman etməmişdi. Amma onların içərisində iman edən tək-tük insan var idi. Məsələn, məşhur Yəhudi alimi Abdullah bin Səlam radiyallahu bunlardan birisidir. Elə Abdullah bin Səlam Zeyd bin San'a səhvimizə adı bu şəkildə gəlir. Adlı bir Yəhudi aliminin iman etmə qissəsini qeyd edir. Bu bizim tarix kitablarında, məşhur sahabə həyatı ilə bağlı yazılmış kitablarda keçən bir qissədir. Zeyd bin San'a deyir ki, mən deyir Muhammedi görən kimi onda peyğəmbərlik vəsiflərinin hamısını gördüm. Niyə? Çünki kitab oxuyur. Çünki Tövratı bilir. 2 dənə vəsifi axtarırdım. Bu 2 dənə də vəsf olsa mən inanacam. Demək bu özünü haqqa qarşı bağlamayıb. O birilər bağladığı üçün iman etməmişdi. Amma bu adam haqqı axtarır, həqiqəti axtarır. 2 dənə əlamət axtarırdım deyir. Onu da görüm. O da nədir deyir? Yumşaqlığın qəzəbə qalib gəlməsi. Yəni yumşaqlıq, baxın, bu niyə üçün önəmlidir? Bir müsəlmanda dəvət olmalıdır. Dəvətçidə olması gərəkən əsas vəsiflər. Yəni sənin əxlaqi tərəfin sənin sözünü tamamlamalıdır və yaxud sözündən öncə əxlaqi tərəfin sənin doğruluğunu, dürüstlüyünü, mərhəmətli insan olmağını, özünə və sözünə tabe olunması gərəkən insan olduğunu təsdiqləməlidir. Deyir ki, həmin bu Yəhudi alimi 2 dənə özəllik axtardı. Birincisi yumşaqlığın qəzəbə qalib gəlməsi, ikincisi muxatabın tab elədiyi, danışdığı insanın cahilliyi artdıqca onun yumşaqlığının artması. Qarşı tərəfin cahilliyi artır, qarşı tərəfin inadı artır. Onun cahilliyi artdıqca sənin yumşaqlığın artması. Deyir, bu 2 xüsusiyyəti axtardım. Onun üçün deyir, oralarda gəzirdim. Zaten Mədinədə bir yaşayır. Yahudilər də var, ərəblər də var. Və gördüm ki, bir gün bir situasiya oldu. Mən rəvayəti biraz qısa kəsirəm. Orada təfsilatlar çoxdur. Bir situasiya oldu ki, yardım istəndi Peyğəmbərdən. Bilirsiniz, Allah Resulü sallallahu əleyhi və səlləm insanları geri çevirməzdi. Ya yardım eləyərdi, ya da yoxdursa borc alıb yardım eləyərdi. Və həmin vaxtı mən dedim ki, mən borc verə bilərəm. Və deyir, Peyğəmbər məndən borc aldı, adamlara yardım elədi, getdilər. Razılaşdığımız vaxt var ki, bu vaxtda borc qayıtmalıdır. Razılaşdığımız vaxtdan öncə, hansı gəlib vaxta istəməlisən. Qəsdən deyir, razılaşdığımız vaxtdan öncə
Peyğəmbərin yanında bir neçə nəfər olduğu halda Ömər radiyallahu anh da var orada və gəldim deyir, köynəyindən tutdum, yəni bir şəkildə paltarından tutdum və dedim ki, borcunu niyə qaytarmırsan? Siz Abdülmuttalib oğulları beləsiz. Bax gör necə əsəbləşdirmək üçün deyilən söz var. Bir də siz Abdülmuttalib oğulları borca qarşı etinasız davranmaqda beləsiz. Yalan danışıram da. Deyir, gördüm ki, Ömər deyir, gözləri hiddətdən çölə çıxacaq vəziyyətdədir. Ki, sən necə Allah Rəsuluna belə deyərsən və qışqırdı üstümə, ey Allahın düşməni falan. Allah Rəsul sakitləşdirdi. Ey Ömər, ehtiyac yoxdur, adamı qorxutma, adamın borcunu qaytarın və bir şəkildə deyir, mən borcumu qaytardılar. Allah Rəsul təlimat vermişdi, Ömər getdi deyir mənə o ödənişi eləməyə, nə ilə ödüllərsə və deyir orada mən danışdım Ömərə ki, mən bunun üçün eləyirdim. İki xüsusiyyəti axtardım və o iki xüsusiyyətdə gördüm Peyğəmbərdə deyir. Ey Ömər deyir, sən şahid ol ki, mən Rəbb olaraq Allahdan, din olaraq İslamdan və Peyğəmbər olaraq da Muhammeddən razı oldum. Və o iman eləyir və döyüşlərin birisində də şəhid olur. Bu nəyi göstərir dəyərli qardaşlar? Yəni insanın o əxlaqi tərəfinin olması dəvəti üçün çox önəmlidir. Və biz bunu dəvətimiz üçün etməli deyilik. Sən niyə görə əxlaq qaydalarına diqqət eləməlisən? Niyə doğru sözlü insan olmalısan, dürüst olmalısan? Niyə mərhəmətli insan olmalısan? Çünki Rəbbin belə əmr eləyir. Çünki müsəlmanlıq budur zaten. Sən zaten bunu belə etdiyin təqdirdə onsuz da o cəmiyyət içərisindəki haqqı, həqiqəti axtaran, doğruluq, dürüstlük, mərhəmət deyə dərdi olan insanlar səni tanıyacaqlar. Onun üçün də dəvət yalnız danışmaq deyil. Dəvət həm də içində olduğun cəmiyyətdə danışılan insan olmaqdır. Yəni insanlar səndən danışacaqlar. Müsbət mənada. Yəni səni qohumların tanıyırsa, qonşuların tanıyırsa, sən o qarşı tərəfə güvən verəcəksən. Yəni, bu insan mərhəmətlidir. Bu insan doğru sözlüdür. Və sən bu imici formalaşdıra bildinsə özündə, o zaman sənin sözün təsiri olacaq. Kimin üzərində təsiri olacaq? Həqiqətən də haqqı axtaran insanlar üzərində. Amma deyək ki, sən bütün metoda, üsula, qaydaya uydun, dəvət verdin. Dəvətdə nəticə səndəndirmi? Səndən deyil. Dəvətdə nəticə dediyimiz şey əslində nədir? Allah dəvəti nəticəsiz qoymaz. Amma dəvətin nəticəsi nədir qardaşlar? Dəvətin nəticəsi Allahın qiyamət günü sənə verəcəyi mükafatdır. Dəvətin nəticəsi mütləq dəvət etdiyin insanların hidayətə gəlməsi, namaza başlaması və haramı tərk etməsi deyil. Biz nəticə onu görürük. Deyir ki, mən dəvət elədim, amma adam gəlmədi. Nəticə onu gördüyümüzə görə, nəticə görmədikdə o işi eləmirik. Çünki insan nəticəsiz işi görməyən varlıqdır. Amma sən bilsən ki, nəticə Allahın sənə verəcəyi mükafatdır, cənnətdir. O zaman sən onu eləyərsən. Nəticə bu deyil. Yəni insanların gəlməyi deyil. Çünki Rasulullah sallallahu əleyhi və səlləm bizə xəbər verir ki, Allahın elə peyğəmbərləri var ki, olub ki, yəni onlar qiyamət günü bütün peyğəmbərlər imam kimi, yəni çünki Allah təala buyurur, hər topluluğu biz imamı ilə çağıracağıq. O peyğəmbərlər imam kimi öndə olub, ümmətləri arxalarında olduqda elə peyğəmbər olacaq ki, onun heç ümməti olmayıbdır. O deməkdirmi ki, peyğəmbər vəzifəsini yerinə yetirməyib? Yox, yerinə yetirib. Yenə Rasulullah bizə xəbər verir ki, peyğəmbərlərlə gələn hidayət nur nəyə bənzəyir? Yağan yağışa bənzəyir. Yağış bəzən münbit bir yerə yağır, oradan gözəlliklər çıxır, gül bitir, ot bitir. Bəzən də olur ki, yağış daşın üzərinə yağır, heç bir nəticədə olmur. Günah yağışın günahı deyil. Sən yağış kimi yağmalısan. Yağdığın münbit oldu, daş oldu, sənin işin deyil. Sən təbii ki, bacardıqca münbit yer axtarmalısan yağmağa ki, enerjini münbit adamlara sərf eləyəsən. Amma yenə nəticə səndən deyil. Allah-u Teala nəticənin səndən olmadığını harda bildirir? Bəzən olur ki, insanın sözünü hər kəs dinləyir, amma ailəsi dinləmir. Bəzən övladı dinləmir. Necə ki, peyğəmbərlərdə belə olmuşdu bəzilərində. Bu nə deməkdir? Demək ki, sözü dinlədəcək olan Allahdır. Bizə düşən sözün ən gözəlini deməkdir. Söz dinlənməyə bilər. Amma Allah Teala nə buyurur? Bizə düşən sözün ən gözəlini deməkdir. Çünki Rəbbimiz buyurur ki, həqiqi mənada möminlər, o həqiqət axtarışı olan insanlar nə edirlər? Sözü dinləyirlər və ən gözəlinə tabe olurlar. Sənin vəzifən də ən gözəlini çatdırmaqdır. Sözü gözəl şəkildə çatdırmaqdır. Üslubunu gözəlləməkdir. Dəvətlə hər birimiz vəzifəliyik. Və bu dərsimiz, bu söhbətimizdə də əsas çıxacaq fayda olsun ki, bunu düşünək. Mənim vəzifəm nədir? Mən filan iş yerində işləyirəm. Nə etməliyəm? Orada olan insanlar üzərinə tabiri caizsə, yəni deyilməsi doğrudursa planlar quracağam. Necə plan quracağam? Bu insana hardan təsirləmək olar? Və atdığım hər addımda, dediyim hər sözdə, xüsusən ictimai yerlərdə bunu hesablayacağam ki, mənim dinim ya buradan qazanır ya da itirir. Mənim üstümdən dinim ya qazanır ya itirir. Bəzən olur ki, biz cəmiyyəti nəzərə alırıq, amma bizim üzərimizdən ailəmiz İslamdan uzaqlaşa bilir. Mənim səhv təbliğatım üzərindən və ya mənim dini səhv başa düşüb səhv yaşamağım üzərindən əgər mənim evimdən din düşməni çıxırsa, dediyimiz kimi, sən hər şeyi doğru eləsən, ola da bilər elə yəni. Amma mənim günahım nə qədərdir? Bunu oturub araşdırmalıyıq. Çünki Allah qiyamət günü bizdən soruşacaq. Necə deyir ki, tərğib və tərhib hədisləri qeyd olunur üçün orada qeyd olunur ki, yəni
qorxutma və müjdələmə hədisləri qeyd olunan üçün deyilir ki, sahabilər deyir öz aralarında belə danışardılar ki, qiyamət günü insanın yaxasına heç tanımadığı adamlar yapışar. Yəni necə tanımadığı adamlar? Sən bu adamı tanıyırsan, amma birinci dərəcəli tanış deyil. Və sən deyirsən ki, sən mən yaxama niyə yapışırsan? Yəni adamın yaxasına kim yapışar? Atası, anası, qardaşı, bacısı, övladı. Çünki sən bundan haqq-hüquq söhbətin olubdur. Bir-birinizdən haqq tələb eləyirsiniz. Amma dəxilsiz bir adam, sən mən yaxamla niyə yapışırsan? Adam deyir ki, sən haqqı bilirdin, mənə niyə haqqı çatdırmamışdın? Sahabilər deyir, bunu danışırlar ki, qiyamət günü insanın yaxasından yapışacaqlar. Və biz bu düşüncəni beynimizdə hakim etməliyik. Mən olduğum iş yerində, mən olduğum universitetdə necə dinimə fayda verə bilərəm? Tamam, mən məsələn deyək ki, başqa sahədəyəm. Məsələn, deyək ki, ticarətlə məşğul oluram, mühəndisəm, həkiməm və yaxud hər hansı bir yerdə işçiyəm. Bu o demək deyil ki, məndən dəvət vəsvəsi qalxıb. Çünki yenə özünüz gözəl bilirsiniz ki, tarix boyunca İslamın dəvəti tacirlər üzərindən və başqa sənət sahələri üzərindən daha çox yayılıbdır. Və burada önəmli bir nöqtə var. Şəriət oxuyan, şəri mətnlərlə məşğul olan və bunu çatdıran insanlar daha çox mömin təbəqənin keyfiyyətlənməsi işinə baxırlar. Amma onların namaz qılmayan təbəqə ilə bağı qopuq olur biraz. Çünki çox onlarla kontaktda ola bilmirsən. Çünki sən həyatdan qopuqsan biraz. Yəni məsələn deyək ki, biz otururuq, şəri mətnləri oxuyuruq, müzakirə edirik öz aramızda. Biz kimlə kontaktdayıq? Zaten namazını qılan insanlarla. Onun üçün biz nə edirik? Bizim işimiz o olur ki, namaz qılan insanlar doğrunu öyrənsinlər, ibadətlərini daha düzgün şəkildə yerinə yetirsinlər, qəlb əməllərinə diqqət eləsinlər. Yəni o namaza gəlmiş kütlə daha keyfiyyətlənsin. Və paralelində biz onlara öyrətməyə çalışırıq ki, gedin siz dəvət edin. Çünki biz xalqdan daha qopuğuq. Amma dəvət elə prosesdir ki, dəvət bir təbəqəyə və yaxud müəyyən məkanlara və yaxud məscidlərə həbs olunası bir iş deyil. Dəvət həyata yayılması gərəkən bir şeydir. Həyatın fərqli sahələrinə, ticarətə, xəstəxanalara, universitetlərə, iş yerlərinə, qohumluq münasibətlərinə dəvət təbii olaraq həyata yayılıb gedə biləcək bir prosesdir. Onun üçün də hər birimizin vəzifəsi var. Allah Azza və Cəllə bu vəzifədə bizi müvəffəq eləsin. Allah Azza və Cəllə dəvət həyəcanımızı yenidən diriltsin. Dəvətdə təsirsiz olmaqdan qorxmamaq lazımdır. İçimizdən dəvət eləmə hissinin ölməyindən qorxmaq lazımdır. Allah Azza və Cəllə içimizdə bu hissi canlı tutsun və sözümüzün təsirini yaratsın. Elhamdülillahi Rabbil alemin.